Hər federasiya, hər klub haqqında, hər bir proyekt haqqında danışarkən mənim xoşladığım bir ifadə var. Həmişə bunu deyirəm. Rəhbər necədirsə, işçilər də bax zəncir kimi elə olacaq. Bir-birini tamamlayacaqlar. Sən yəqin ki, o dünya kubokunu qazanandan sonra, dünya çempionu olandan sonra federasiyanın prezidenti Orxan Məmmədovun sevinməsini gördün. Maskot onu qaldırdı, sevinirdi. Sanki Orxan Məmmədov elə bilir ki, o mini futbolçudan çox sevinirdi. Əslində Orxan Məmmədovun bir neçə dəfə sən də yəqin hamı görür, bu kadrları var. Dövlət qurumları arasında mini futbol turunda vurduğu bir möhtəşəm qol var idi. Görürsən ki, adam özü bu mini futbol oynayır. Ümumiyyətlə mini futbol Azərbaycanda sevilən idman növüdür. Sən də mən də davamlı oynayırıq və əhalimizin, cavanlarımızın, gənclərimizin, nə bilim, lap yaşlıların böyük hissəsi görürsən, kim ki futbola maraq göstərir, daim elə bir mini futbol oynamağı xoşlayır. Və həmçində Orxan Məmmədov. Onun o oyunundan da görünür ki, bu adam da mini futbolu oynayır, sevir. Ümumiyyətlə görürsən ki, necə yaşayır bundan. Və həmişə də bir sevdiyim Dəxtər Vahabzadənin misraları var, onu deyirəm. Yaşamaq yanmaqdır, yanasan gərək, həyatın mənası yalnız ondadır. Şam əgər yanmırsa yaşamır demək, onun da mənası yanmağındadır. Yəni adam gördüyü işdən həm də yanmalıdır. Yəni hiss etsən ki, Orxan Məmmədov o qədər bu işlə yanır, o qədər yəni bu uğur istəyirdi. Neçə illərdir bax Premyer Liqa görürsən ki, o mini futbolda liqaları yaranması, o keçirilməsi, milli komandaya bu qədər yəni yatırımlar edirdilər və ən əsas nədir mənə görə artıq burada kimsə razılaşar, razılaşmaz. Mənim şəxsi fikrimdir ki, Azərbaycanda bir proyektin uğurlu olması üçün xüsusən futbol sahəsində milli kadrlar onun başında olmalıdır. Orxan Məmmədov biz Zirədən də tanıyırıq. Zirənin fəxri prezidentidir. Bugünə qədər Zirədə bir əcnəbi baş məşqçi olmayıb. Əcnəbi idarəçi olmayıb. Əcnəbi idarəçi olmayıb və mən həmişə deyirəm, bunu futbolun içində olan adamlar bilirlər. İndi ola bilər azarkeşlərin böyük kütləsi mən danışacağım adamları heç bəlkə də tanımır. Amma daha doğrusu bəlkə Elman İmayətoğlu'nu daha çox tanırlar. Çünki o da televiziyaçı olub, İTV-də işləyib, biraz tanınan şəxsdir. Amma məsələn deyək, bugün Zirənin icraçı direktor Cahangir Məmmədov, baş menecer Elman Himayətoğlu, mətbuat katibi Elmar Abdullazadə, Rəşad Əzizov indi Aslanı gətiriblər və hamı Zirənin görünən uğurlarından danışır ki, komanda ardıcıl neçə il ikinci yer tutur, Avrokubokla play-off oynayır. Amma Zirənin əsas sərvəti bax o uşaqlardır. Futbolun içində olanlar hamı məni təsdiqləyəcək, çünki bu adamları tanıyırlar, necə işlərini bilən, dürüst, saf, layiqli kadrlardır. Və belə bir orada bir ofisin yığılması, belə işçilərin cəlb olunması o uğurun artıq 50%-idir. Niyə? Çünki bunun bir növrəsini Orxan Məmmədov qoyub. Yəni Orxan Məmmədov elə bilirsiniz, mini futbolda gedib bir əcnəbi baş məşqçi gətirə bilməzdi, əcnəbi idarəçi gətirə bilməzdi, lap əcnəbi futbolçular da cəlb eləyə bilər, hər şey eləyə bilərdi. Amma görürsən, yox, sıfırdan başladılar. Asta-asta özümüzünkilərə güvənə-güvənə, iş görə-görə. Yəni Ramiz Çovdarov bugünə qədər yox idi. Görürsən, tapırlar və sual da verilib Elşad Quliyevə ki, bəs Ramiz Çovdarov ümumiyyətlə bizim Azərbaycan liqasında oynamır. O Almaniyada yaşayır və Almaniyada bəli oynayır özü. Axtarışdadılar, axtarırlar bizim futbolçular, bizim uşaqlar, yəni bizim mini futbol komandasında elə öz uşaqlarımız deyə adlandırılır. Gözəl də seçilən bir slogandır, şüardır, öz uşaqlarımız. Uşaqlarımız, yəni təpədən dırnağa qədər Azərbaycan var. Bəli, və niyə? Çünki bax işin başında duran adam təpədən dırnağa qədər Azərbaycanlıdır, milli kadrdır. Başa düşür ki, hansısa bir yolu, bəli, ola bilər daha uzun yol keçiləcək, ola bilər daha çətin yol olacaq. Amma bir şey ki, biz özümüz bacarıq və ümumiyyətlə yeri gəlmiş ki, Azərbaycanda futsal ənənəsi də ömrü boyu olub. Mən elə uşaq idim, yadımdadır. O Eyniyev qardaşları oynayırdı, Ağatahar Əzimov oynayırdı. Ola bilər indi futsalda dünya çempionluqlarımız və ya Avropa çempionluqlarımız olmayıb, amma layiqli yığmamız olub. Bunu 90-ların uşaqları xatırlayarlar. İndi 90-ların ortaları mənim yeniyetməli çağlarım idi. Mən xatırlayıram, baxırdım, izləyirdim. Bilirəm ki, bizdə məsələn futsal ənənəsi də var. Və belə baxanda 90-ların əvvəlində lap böyük futbolda da bizim Nazim Süleymanov kimi, bizim Yunus Hüseynov, Vidadi Rzayev kimi futbolçularımız olub. Yəni bir məktəbimiz orada da olub. Sonradan nələrsə düz getməyib, bəlkə də irəliləmə əvəzinə geriləmişik.